Məsələ nədən ibarətdir? Hal-hazırda yanımda duran şəxs Qürbətova Şəmsiyyə Ağaxan qızıdır. Onun bəzi mülki problemləri var. Həmin problemlərdən biri də odur ki, Hasil MMC tərəfindən 2017-ci ilin noyabrında müqavilə bağlanmışdı və 300 kvadrat metr qeyri-yaşayış sahəsi verilməli idi. Sadəcə 5 il müddət keçməsinə baxmayaraq bu verilməmişdi. Birinci instansiya Abşeron rayon məhkəməsi bizim xeyrimizə qətnamə çıxartmışdı. Daha sonra ikinci instansiya Sumqayıt Apellyasiya Məhkəməsində Şəmsəddin Abbasovun icraatında qarşı tərəfin verdiyi apellyasiya şikayəti təmin olunmamışdı. Lakin Ali Məhkəmədə Aqil Abbasov, hakim, cənab hakim Aqil Abbasov həmin qətnaməni ləğv edib, iki əsasdan geri qaytarmışdı ki, bu məsələlər araşdırılsın. Məsələlərdən biri o idi ki, ümumiyyətlə Hasil MMC-nin həmin dövrdə direktoru, yəni səlahiyyətli şəxs olan Əsgərov Hüseynin həmin müqaviləni imzalama səlahiyyətinin olub-olmamasıdır. Buna bağlı Bakı Ağır Cinayətlər Məhkəməsinin 2021-ci il sentyabrında qəbul olunmuş hökmü və qanun qüvvəyə hökmündə də qeyd olunur ki, 2016-cı ildən etibarən 2018-ci ilin fevralına kimi şirkətin, belə deyək də, Hasil MMC-nin qanuni təmsilçisi və direktoru, həm də təsisçi 100% payla sahibi Əsgərov Hüseyn olmuşdur. Lakin məsələ nədir hal-hazırda? Məsələ odur ki, ümumiyyətlə qanuni təmsilçi direktoru idimi, deyildimi sualı ortaya çıxıb və biz bununla bağlı məhkəməyə öz mövqeyimizi bildirdik ki, Əsgərov Hüseyn, yəni qanuni təmsilçi, bunu Vergilər Nazirliyindən çıxarışdan da təsdiq olunur qanuni təmsilçidir və qanuni təmsilçi də şirkətin direktoru deməkdir. Lakin qarşı tərəf bildirir ki, yox, qanuni təmsilçi direktor deməkdir. Lakin bu neçə illərdir hüquq sisteminin içərisindəyik və hüquq sistemində olan hər bir şəxs bilir ki, Vergilər Nazirliyinin çıxarışında əgər hər hansı bir şirkətin qanuni təmsilçisi yazılırsa, bu həmin şirkətin direktoru anlayışıdır və onun əqd bağlamaq səlahiyyəti və yaxud da digər səlahiyyətlər hamısı həmin şəxsə məxsusdur. Və inşallah ki, düşünürəm Gülnarə Tağzadə bu xanım Gülnarə Tağzadə bunu nəzərə alacaq. Yəni prosesdə bizim dediyimiz məsələlər hamısı diqqətə alındı. Və belə deyək də, araşdırmalı ikinci məsələ də o idi ki, ümumiyyətlə Qürbətova Şəmsiyyə Ağaxan qızı mənzilin dəyərini ödəyib ödəməyib. Bu da az öncə adını çəkdiyim hökmdə təsdiq olunur və həmin Əsgərov Hüseyn həmin hökmdə ifadəsində bildirmişdi ki, Şəmsiyyə xanımın qohumu tərəfindən 180 min manat dəyərində mal-material Hasil MMC-yə verilmiş. Lakin onlar onun dəyərini ödəyə bilməmişdilər və 150 min manat dəyərində evi sırf Şamilin, Ömərov Şamilin göstərişi ilə Qürbətova Şəmsiyyə Ağaxan qızı ilə müqavilə bağlanmışdır. Nəzərinizə çatdırım ki, bu mal materialın ödənişlərini də sırf Şəmsiyyə xanım həmin o Ömərov Şamilə vermiş və sonra ona görə də sırf Ömərov Şamil bildirmişdi ki, müqaviləni Zab Şəmsiyyə xanımla bağlansın və bu da bağlanmış. Sadəcə olaraq indi həmin o müqavilə üzrə öhdəliklərin icrasından yayınmaq məqsədi ilə bu kimi belə deyək də, addımlar atırlar. Hesab edirəm ki, bunlar əsassızdır və məhkəmə tərəfindən buna hüquqi qiymət veriləcək və ümid edirəm ki, ədalət öz yerini tapacaq və biz bu məhkəmədən gülə-gülə çıxacağıq. Diqqətiniz üçün minnətdarıq. Bir sual da verir. Yəni bu məsələ Abşeron rayon məhkəməsinin ilk qərarı hüquqiyə minmiş qərardır, hətta icraya yönəlmiş. Bəli, bəli, bəli. Bundan 2 il keçəndən sonra bəli, bəli. Oradan məsələ aydındır. Diqqətin bərpa olunması. Bəli, bəli. Bəzi qaranlıq məqamlara. Orada qaranlıq məqam deyəndə ki, orada məsələ belədir də, Hasil MMC-nin direktoru dəyişir və belə deyək də, direktor dəyişəndə onlar bildirirlər ki, qətnamə onlara rəsmi qaydada təqdim olunmayıb. Hansı ki, Abşeron rayon məhkəməsinin qətnaməsi. Bu səbəbdən də müddətin bərpası ilə apellyasiya şikayətini verirlər və məhkəmə bu məsələyə hüquqi qiymət verir ki, həqiqətən də apellyasiya Abşeron rayon məhkəməsinin qətnaməsi Hasil MMC-nin belə deyək də, faktiki hüquqi ünvanına təqdim olunmayıb. Yəni bu əsasdan götürüb, yəni müddəti bərpa ediblər. Təbii burada da müəyyən qaranlıq məqamlar var idi, lakin bununla bağlı artıq ki, məhkəmənin mövqeyi var. Biz məhkəmənin mövqeyi olduğu halda hər hansı bir yanlış fikir söyləmək vəkil üçün doğru deyildir. Ona görə bizim əsas bu dəqiqə üstünlük verdiyimiz məqam nədən ibarətdir? Məqam odur ki, yəni həqiqətən də həmin dövrdə Hasil MMC-nin qanuni təmsilçisi, yəni direktoru olub Əsgərov Hüseyn və o da müqaviləni imzalayıb və təsdiqləyib. Və Ali Məhkəmədə sırf bu əsasla geri qaytarıb ki, sanki belə deyək də, qanuni təmsilçisi o deməkdir ki, Hasil MMC-nin 100% payı ola bilər Əsgərov Hüseynə aiddir, amma o demək deyil ki, Əsgərov Hüseyn həmin şirkətin
belə deyək də, direktorudur və yaxud da, amma yəni nəzərinizə çatdırıram ki, qanunlu təmsilçi o deməkdir ki, zaten yəni şirkəti təmsil edən şəxs deməkdir. Yəni adı üstə qanuni təmsilçi. Yəni bu o demək ona görə qanun baxın bir var təmsilçilik, ikidə bir var etibarnamə üzrə təmsilçilikdir. Bir də qanun, yəni qanundan irəli gələn təmsilçilikdir. Ona görə onun adı qanunlu təmsilçilikdir və burada da Əsgər Hüseyn şirkətin tək sahibi olub həmin nizamnamənin 4.6.6-cı bəndində az öncə Haşim tərkibdən Haşim Telman Məmmədov da o hissəni oxudu və bildirdi ki, yəni tək təmsilçi, yəni təsisçi təkdirsə və onun tək özü ümumi yığıncaq keçirdə bilər və qərar qəbul edə və bu qərarın özü artıq qanuni olaraq, yəni bu qərar qəbul olunub ki, bu qanuni təmsilçi Əsgər Hüseyndir. Və bunun səbəbləndə, yəni belə deyək də, onun qanuni olması sırf təsisçilərinin ümumi yığıncağının qərarı əsasındadır və bu ümumi yığıncağın qərarı olub ki, Vergilər Nazirliyinin sistemində bu qanuni təmsilçi kimi tanınmışdır və mən hesab edirəm ki, bu hallar nəzərə alınacaq.